Deputat statusu haqqında qanunun 19-cu maddəsinə əsasən deputat öz səlahiyyətlərini həyata keçirərkən bütün vəzifəli şəxslər, ali, yerli və bütün orqanlar, təşkilatlar onun tələblərini yerinə yetirməlidir, ona kömək eləməlidir. Əgər ona mane olacaqsa, həmin statusu haqqında qanunun 31, 32, 33-cü maddələrinə görə həmin vəzifəli şəxslər məsuliyyətə cəlb olunmalıdır. İndi mən deyirəm. Orada polisin həddindəydim ki, qiymət versin o adam deputat səlahiyyətini aşır ya aşmır. Əgər deputat əgər bir maşını sürət həddini aşırsansa, deməli maşını idarə edirsən. Deməli bu səlahiyyət həyata keçirir. Səlahiyyəti qiymətləndirmək, onun deputatın, ali hakimiyyət müəyyənəsinin səlahiyyətini həyata keçirən zaman, onun nə üçün həmin şəxs gedib özünü rəhbər orqanına məlumat vermir ki, imtina məni deputat ali hakimiyyət nümayəndəsi qoymadı. İmkan vermədi, şikayət edirdi. Biz burada nə görürük? Polisin yəsi var. Amma deputatın yəsi yoxdur görünür. Deməli, deputatı yuxarı orqanları müdafiə edir. Və mən bugündən hər dəfə gedəndə, yolda, misal üçün, mən piyada gedəndə iş yerinə partiyaya gedib gəldim. Polislərlə görüşürük, bəlkə mehriban görüşürük, neynirik, salamlaşırıq, bəlkə pandemiyadan bari söhbətlər olur. İndi mən biz ancaq bir şey düşünürəm. Mən və digər deputatlar, bundan sonra biz gedəndə necə eləyək? Polisi görəndə onlar bizə hərbi salam verir. Biz hərbi salam verək. Yoxsa 10 metr, 20 metr kənardan qasa. Mən demirəm, bu adam polisə qarşı hər hansı deməli, xəsarət yetiribsə və cinayət işi başlanıbsa, onun üzrə başlanılmalıdır, o cəzasını alsın. Ancaq vəzifə səlahiyyətlərini aşmaq, əgər bu doğrudan vəzifə səlahiyyətlərinin yerinə yetiribsə, onun səlahiyyətində qiymət vermək, yaxud onun səlahiyyətindən kim mane ola bilər, kim onun tələbini yerinə yetirə bilər? Ali hakimiyyətin nümayəndəsinin hər gün mənə, yəqin çoxlarınıza, polis orqanlarından dəfələrlə, misal mən öz rayımdan dəfələrlə mənə şikayətlər gəlib ki, polis tutur küçədə pandemiyanın bağlanmasına götürüb aparır polis xidmətinə, nədir, bölməsinə, polis şöbəsinə. Hər dəfə belə məlumatlar var. Mənim polis olan yaxınlarım var və bugün danışanda mən istəm olan məndən incisindən. Bilirsiniz, hərbimizin, ürəyimizin vicdanımız da var. Mən bilirəm ki, mənə Erdəniz Təlif Həyat heç bir kömək edə bilməz. Amma istəyir ki, daxil işlər orqanları, baş prokuror və digərlər, istədiyim mənə haqqımda və qovumlarım istəyir ki, bir şey tapa bilərlər. Və bu sözü danışmaya da bilərdim. Amma qoymur, bu ali hakimiyyət orqanıdır. Tarixdə ali qanunverici hakimiyyəti orqanı kimi parlamentin, mən bilmirəm ki, necə xatırlanacaq. Bu qədər biz özümüzü aşağılayırıq. Bunun bir barışdırardım, çıxıb gedərdi orada da. Xəsarət getirib eləyib də. Nədir bu məsələn? Gündə bir dənə hərəbimizi bir ağdan götürüb indi sabah polis, nə bilim, deputat səlahiyyətlə məhrum eləsinlər. Nə bilim mən, parlament. Onda elə cəmat düz deyirdi, elə buraxılıb təzə siz keçirsinizlər. Dəyər müəllim, sizin bu çıxışınız sözün düzü çox da başa düşülən deyil. Mən sizə deyəcəm niyə. Mən sizi dəvət eləyəcəm və mən sizə bir səsi qulaq astıracağım. 10 dəqiqəlik səsi, siz orada eşidərsiniz, kim kimi təhqir eləyir. Bu nə deməkdir ki, Milli Məclisin yiyəsi yoxdur, deputatın yiyəsi yoxdur. Deputatın yiyəsi, Milli Məclisin yiyəsi xalqdır. Ancaq bizim deputat görür necə hərəkət eləyib. Şəxsən mən sizi dəvət eləyəcəm kabinetimə, mən sizə həmin o səsi qulaq asmağa məcbur eləyəcəm. Mən özüm çıxacağım, amma siz qulaq asarsınız ona. Ondan sonra görüm siz bu haqda belə danışa bilərsiniz, yoxsa yox.